Tərtər rayon icra hakimiyyətinin ayırdığı torpaq sahəsində ağacların əkilməsi üçün əvvəlcədən hazırlıq işləri görülüb. Həmin sahə ermənilərin Azərbaycanın Qarabağ bölgəsinə köçürülməsini sübut edən tarixi mənbələrdən biri olan 1978-ci ildə ermənilərin özləri tərəfindən inşa edilmiş Marağa 150 abidəsi ilə üzbəüz ərazidə yerləşir. Məhz həmin tarixdən 150 il əvvəl onlar İran Marağasından Qarabağa köçürülüblər. 1988-90-cı illərdə ermənilər Azərbaycana qarşı növbəti ərazi iddiaları irəli sürərkən bu abidəni qəsdən dağıdıblar. İşğaldan azad edildikdən sonra bu mühüm tarixi siyasi əhəmiyyət daşıyan abidənin ətrafında bərpa işləri aparılıb. İndi isə bu abidənin qarşısında qəhrəman şəhidlərimizi xatirəsinə əbədiləşdirəcək ağac tinglərinin ay ulduz formasında əkildiyi yeni bir bağ salındı. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri müavini Sabir Əhmədov, Tərtər rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədov tədbirdə çıxış edərək torpaqlarımızın işğaldan azad edilməsi uğrunda canını fəda edən igid hərbiçilərimizin xatirəsinin xalqımız üçün əziz olduğunu, dövlətimizin şəhidlərə böyük ehtiram, onların ailələrinə xüsusi diqqət və qayğı göstərdiklərini bildirdilər. Qeyd edildi ki, 3 il əvvəl möhtərəm Prezident Ali Başkomandan Cənab İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusu işğalçı qüvvələrə ağır, sarsıdıcı zərbə vurdu. Torpaqlarımızın işğaldan azad edilməsi, ölkəmizin ərazi bütövlüyünün bərpası istiqamətində mühüm bir addım atıldı. Prezident İlham Əliyev aprel döyüşlərini dövlətimizin, xalqımızın, ordumuzun gücünü göstərən şanlı hərbi qələbə kimi dəyərləndirib. Aprel döyüşləri nəticəsində Füzuli, Cəbrayıl və Ağdərə rayonlarının işğaldan azad edilmiş ərazilərində bu gün Azərbaycan bayrağı dalğalanır. Bu döyüşlər onu göstərir ki, Azərbaycan xalqı və dövləti heç vaxt işğalla barışmayacaq. Tədbirdə iştirak edənlər ağac tinkləri əkdilər. Üstünə Azərbaycan bayrağı bərkidilən hər tingin qarşısında bir şəhidin şəklinin və bioqrafik məlumatlarının əks olunduğu lövhə yerləşdirildi. Sonra tədbir iştirakçılarının Şıxarx qəsəbəsində məcburi köçkünlər üçün salınmış qəsəbədəki klub icma mərkəzində şəhidlərimizə ehtiram əlaməti olaraq verilən ehsan məclisində iştirak etdilər. Elvin Qudratov, Şamxal Cəliloğlu, Loğman İsmayılov, Dünya TV.